Vaxtında uzadıb kömək əlini. Vermədim mənimlə əl-ələ dünya. Nəyimə gərək vaxtı keçəndə göydən qızıl yağdı ləl ələ dünya. Acı yel üstündən əsdikcə əsdi, yağan qar yolumu bağladı kəsdi, gəl məni bu qədər yandırma bəsdi, mən ki nə kərəməm nələ dünya. Yolsuz yoxuşlarda yordun dizlərimi, ahunla qurutdun göy dənizləri, qaldı kürəyimdə kəndir izləri, dərdi dərdi üstündən şələlə dünya. Aşılmaz dağları mən necə aşım, zərin xan fikirdən çatılıb qaşım, o sənin başındır, bu mənim başım, nə qədər istəsən, gəl ələ dünya.